Salam əziz şagirdlər, hər vaxtınız xeyirli olsun. Mən sizin Azərbaycan dili və ədəbiyyat müəlliminiz Hüseynov Cavidəm. Bu günlər sizə ədəbiyyatdan Yetim İbrahimin nağılı ilə bağlı əsərin təhlilini təqdim edəcəm. Əvvəlcə əsərin oxunuşunu həyata keçirək. Biri var idi, biri yox idi. Yoxsul bir ovçu var idi. Deməli, əvvəlcə bu cümləyə bir dənə fikir verək. Biri var idi, biri yox idi, yoxsul bir ovçu var idi. Nağıllar, deməli, biz bilirik ki, nağıllar şifahi xalq ədəbiyyatının epik növünün ən geniş yayılmış janrlarından və ən qədim janrlarından biridir. Nağıllar özünə məxsus olan başlanğıcla başlayır. Deməli, bəzi nağıllar, belə deyim, Pişrov adlanan hissə ilə başlayır. Bəziləri Pişrov adlanan hissə ilə başlamasa da ənənəvi girişlə başlayır. Pişrov nədir? Məsələn, nağılın məzmunu ilə bağlı deyil, dinləyicinin diqqətini nağıla cəlb etmək məqsədi ilə yumoristik məzmunlu şeir nümunəsidir Pişrovlar. Məsələn, hamam içində, xəlbir səman içində, dəvə, dəlləkli yeylər, köhnə hamam içində, qarış-qaşıllaq atdı, dəvənin budu batdı, milçək mindik, çay keçdik, yabayla dovğa içdik, xanın yarıtmaz oğlu elin varını satdı, puluna doşab alıb, yeyib yıxıldı yatdı. Yəni, Pişrov nümunəsi budur və bu tipli Pişrov nümunələrindən istifadə olunur nağılların əvvəlində. Amma həmin Pişrov nümunəsinin nağılın məzmunu ilə əlaqəsi olmur. Pişrov ona görə lazım olur ki, yəni oxucunu, daha doğrusu desək, dinləyicinin diqqətini nağıla deməli, cəlb etmək məqsədi ilə nağılın əvvəlində Pişrov nümunələri oxunur. Və eyni zamanda bir məlumatı deyim ki, məsələn, Qaravəlli nümunəsi, bəzən Qaravəlli də deyilir, deməli, nağılın əvvəlində verilən o nümunəyə. Qaravəllidən, məsələn, dastanların ortasında da istifadə olunur. Qəmli məzmuna malik olan dastanlarda dinləyicinin diqqətini cəlb etmək məqsədi ilə deyil, dinləyicinin əhval-ruhiyyəsini biraz yaxşılaşdırmaq məqsədi ilə aşıqlar tərəfindən oxunur Qaravəllilər. Amma nağılın əvvəlində verilən Pişrovlar isə dinləyicinin diqqətini nağıla cəlb etmək məqsədi ilə yumoristik məzmunlu şeir nümunəsi oxunur. Dinləyicinin diqqətini nağıla cəlb etmək məqsədi ilə. Daha sonra ənənəvi girişlə başlayır nağıllar. Biri var idi, biri yox idi. Allahdan başqa heç kim yox idi. Bu kimi ənənəvi girişdən başlayır nağıllar və nağıllarda hadisələri bir-biri ilə əlaqələndirmək üçün orada ayla illə, burada müxtəsər dillə az getdi, üz getdi, dərə təpə düz getdi, dərələrdən sel kimi, təpələrdən yel kimi, badi sərsər kimi. Bu tipli xüsusi sözlərdən istifadə olunur nağıllarda hadisələri bir-birlə əlaqələndirən zaman. Nağıllar deməli eyni zamanda özünə məxsus yəni bitiş forması da olur ki, nağıllarda yəni göydən üç alma düşdü, biri mənim, biri ölümün, bir də nağıl deyən bu tipli yəni bitmə forması var nağılların və bildik ki, nağıllar məzmunca üç yerə bölünür. Heyvanlar haqqında nağıllar, məişət nağılları və sehirli nağıllar. Yetim İbrahimin nağılı məişət nağılı nümunəsi hesab olunur və Yetim İbrahimin nağılı da ənənəvi girişlə başlayır. Biri var idi, biri yox idi, yoxsul bir ovçu var idi. Ancaq bu ovçu başqa ovçulara bənzəmirdi. Ömrü boyu nə bir heyvan öldürmüşdü, nə bir quş yaralamışdı. Deməli, bir ovçu var imiş. Bu ovçu ömrü boyu ovçu olsa da nə bir heyvan öldürmüşdü, nə bir quş yaralamışdı. Yəni, heyvan da öldürməmişdi, quş da yaralamamışdı. Bəli, bu ovçunun qan tökməkdən xoşu gəlməzdi. Deməli, desələr ki, məsələn, Yetim İbrahimin nağılındakı ovçunun digər, məsələn, götürək də, başqa bir əsərdə hər hansı bir əslində ovçuluq, bax, Ana Maral əfsanəsində də, Ana Maral əfsanəsindəki ovçu ki var, o, məsələn, heyvanları öldürürdü. Düzdür, axırda, məsələn, Ana Maral Arasiyanda peşmançılıq yaşasa da, amma əvvəl öldürüldü. Amma Yetim İbrahimin nağılındakı ovçu
isə nə bir heyvan bu vaxta qədər heyvan öldürməmişdi, nə də bir quş yaralamamışdı. Bəli, bu ovçunun qan tökməkdən xoşu gəlməzdi. Onun min bir hava çalan gözəl tütəyi, bir də at tükündən toxunmuş möhkəm bir cələsi var idi. Deməli, bu ovçunun belə deyim, ovlamaq üçün istifadə etdiyi alətlər hansılar idi? Biri at tükündən toxunmuş möhkəm cələsi var idi, bir də gözəl bir tütəyi var imiş. Gündə meşəyə gedər, cələni qurar, özü də bir tərəfdə oturub tütəyi çalardı. Ovçu gözlərdi, elə ki, quşlardan birisi cələyə girdi, ipi çəkərdi, quşu tutub evinə gətirərdi. Beləliklə onun evi həmişə cürəbəcür quşlarla dolu olardı. Həm onları yemlər, bəslər, oxudub qulaq asar, həm də hərdən bir ikisini satıb çörək pulunu çıxarır. Deməli, Yetim İbrahimin nağılındakı ovçu çörək pulunu nədən çıxararmış? Həmin ovladığı quşları deməli, götürüb bir ikisini satırmış və beləliklə çörək pulunu belə qazanırmış. Ovçunun İbrahim adlı balaca bir oğlu var idi. Bir şey deyim ki, bəli, əsərdə Yetim İbrahimin nağılında İbrahimin adı verilib, amma İbrahimin atasının adı verilməyib. Yəni, həmin ovçunun adı verilməyib. Günlərin bir günündə həmin dediyimiz ovçu İbrahim boya başa çatmamış ölür. Yəni İbrahimin atası idi də həmin ovçu. Atası xəstələnib ölür. Hansı səbəbdən ölür? Xəstələnib. Deməli, ovçunun İbrahim adlı balaca bir oğlu var idi. Günlərin bir günündə İbrahim boya başa çatmamış, həmin ovçu, yəni İbrahimin atası xəstələnib ölür. Hansı səbəbdən ölür? Xəstələnir. Dul arvadla, yəni İbrahimin anası ilə balaca İbrahim gündəlik çörək puluna möhtac qaldı. İbrahim balaca olsa da səbirli, dözümlü, iradəli uşaq idi. Məsələn, desələr ki, İbrahimin xarakterik xüsusiyyətləri nə idi? İbrahim səbirli idi, dözümlü idi, iradəli idi. Nə qədər çətinlik çəkdilərsə də İbrahim atasından yadigar qalmış tütəyi və cələni satmadı. Sual yarana bilər ki, İbrahim atasından qalan tütəyi, cələni nə zaman satdı? Deyir ki, ümumiyyətlə satmadı. Yəni, nə qədər çətinliyə çəksələr də, nə qədər, belə deyim, onlar üçün çətin dövr olsa da, amma İbrahim səbirli, iradəli olduğu üçün atasından qalan tütəyi cələni satmır. Ay keçdi, il dolandı. Dedi ki, nağıllarda hadisələri bir-biri ilə əlaqələndirmək üçün xüsusi cümlələrdən istifadə olunurdu. Bax, o cümlələrdən biri də bu da. Ay keçdi, il dolandı. İbrahim böyüyüb cavan bir oğlan oldu. Çox yoxsul və atasız olduğundan ona Yetim İbrahim deyərdilər. Sual verərlər ki, İbrahimə nə üçün Yetim İbrahim deyirdilər? Həm atasız olduğu üçün Yetim İbrahim deyirdilər, həm də çox yoxsul olduğu üçün ona Yetim İbrahim deyirdilər. Elə ki, İbrahimin 15 yaşı tamam oldu, anasına dedi, mən daha uşaq deyiləm. Gətir atamdan qalan tütəyi, bir də cələni mənə ver. Sabahdan ova gedəcəyəm. Deməli, neçə yaşında İbrahim bunu anasına deyir? 15 yaşında. Anası gətirib tütəyi də, cələni də ona verdi. Yəni, İbrahimə verdi. İbrahim tezdən durub meşəyə getdi. Axşam qaranlıq düşəndə əlboş, yorğun halda evlərinə qayıtdı. Günlər keçdi, həftələr dolandı. Fikir verin, nağıllarda hadisələr bir-birini əlaqələndirmək üçün xüsusi sözdən yenə də istifadə olundu. İbrahim tütəyi çalmağı, cələni qurub pusquda durmağı öyrəndi. Birinci gün İbrahimin cələsinə çox gözəl bir quş düşdü. Deməli, artıq İbrahim günlər keçir, həftələr dolanır, İbrahim artıq tütək çalmağı da öyrəndi, cələ qurub pusquda durmağı da öyrəndi. Və bunları öyrənəndən sonra birinci gün İbrahimin cələsinə gözəl bir quş düşdü. İndi belə bir sual olar ki, İbrahim elə meşəyə ova getdiyi ilk gündən cələsinə bir quş düşür. Xeyr, bu yanlış fikirdir. Axı, yuxarıda belə bir fikir dedi ki,
Anam, mən daha uşaq deyiləm, gətir atamdan qalan tütəyi bir də cələni mənə ver, sabah ova gedəcəm və sabah anası gətirib tütəyi də cələni də ona verdi. İbrahim tezdən durub meşəyə getdi, axşam qaranlıq düşəndə əli boş, yorğun halda evlərinə qayıtdı. Deməli, belə çıxır ki, İbrahim ova getdiyinin birinci günü heç nə ovlaya bilmir. Amma günlər keçir, həftələr dolanır, artıq İbrahim tütək çalmağı da öyrənir, cələ qurub puskuda durmağı da öyrənir və onları öyrənəndən sonra onun birinci günü İbrahimin cələsinə gözəl bir quş düşdü. Quşun hər tükü bir rəng salırdı. İbrahim sevinə-sevinə quşu evinə gətirib qəfəsə saldı. Gecəni yatdı. Səhər durub gördü ki, quş rəngbərəng bir yumurta yumurtlayır. İbrahim yumurtanı götürüb şəhərə çıxdı. Bu şəhərdə acgöz və hiyləgər bir tacir var idi. Yumurtanı İbrahimin əlində görcək çağırdı. Ay yetim, o yumurtanı neçəyə deyirsən? Saat alım. Həm bu uşaqlar, tacir də çox hiyləgər bir tacir idi. Ona görə də İbrahim tacirin necə pis adam olduğunu bilirdi. Çox hiyləgər idi. Odur ki, qəsdən yumurtanı çox baha dedi. Tacir heç bir söz danışmayıb, pulu verdi, yumurtanı da aldı. Pulu verir, yumurtanı alır. Yəni, İbrahim baha qiymətinə desə də, tacir pulu verir və yumurtanı alır. Sabahsı yuxudan durub gördülər ki, quş bir yumurta da yumurtlayıb. İbrahim bu yumurtanı da aparıb tacirə satdı. Bundan sonra quş hər gün bir yumurta yumurtlayırdı. İbrahim də aparıb tacirə satır və dolanırdılar. Deməli, İbrahim tacirə sataraq günlük ruzisini təmin edirdi əvvəl-əvvəl. Tacir də onu götürüb, həmin yumurtanı götürüb padişaha satırdı daha baha qiymətə. O da bu formada, belə deyim, ticarət edirdi, günlük ruzisini təmin edirdi. İbrahim çox ağıllı oğlan idi. O bilirdi ki, tacir bu yumurtadan xeyir götürməsə, belə baha qiymətə almaz. Buna görə də o, taciri güdməyə başladı. Gördü ki, hiyləgər tacir yumurtanı aparıb, birə 10 baha qiymətinə padişaha satır. Və bugündən İbrahim yumurtaları daha tacirə satmayıb, birbaşa padişahın yanına aparmağa başladı. Birbaşa padişahın yanına aparır yumurtanı. Daha tacirə vermir. Və beləliklə müftə gəlir, tacirin əlindən çıxdı. O İbrahimdən intiqam almaq üçün padişahın yanına gəlib dedi. Padişah sağ olsun, sən niyə hər gün bu qədər pul verib bu yumurtaları alırsan? Yetim İbrahimin evində gözəl bir quş var. Bu yumurtaları verən həmin quşdur. Quşu İbrahimin əlindən al, quş da sənin olsun yumurtalardır. Deməli, tacir niyə görə gəlir padişaha bunu xəbər verir? Məqsəd o idi ki, İbrahimdən intiqam alsın. Məqsəd o idi. Və söz də padişahın ağlına batdı. İbrahimi çağırıb əmr elədi ki, evindəki quşu gətirib mənə verməlisən. Evindəki quşu, hansı ki, əlalvan rəngdə yumurtlayan quşu gətirib mənə verməlisən. İbrahim o saat başa düşdü ki, bu hilə tacirdən keçib. O heç bir söz deməyib evə getdi, quşu gətirib padişaha verdi. İbrahim yenə də gündəlik çörək puluna möhtac qaldı. Deməli, birinci dəfə atası öləndən sonra çörək puluna uzun müddət möhtac qalırlar, amma buna baxmayaraq cələni və tütəyi satmır. İkinci dəfə çörək puluna nə vaxt möhtac qalır? Artıq tacir gedir, padişaha xəbərləyəndən sonra, yəni padişah İbrahimin quşun əlindən alandan sonra İbrahim ikinci dəfə yenə də çörək puluna möhtac qalır. Sonra İbrahim o saat başa düşdü ki, bu hiylədir tacirdən də o heç bir söz deməyib evə gəldi, quşu gətirib padişaha verdi, İbrahim yenə də çörək puluna möhtac qalır. Demək, ikinci dəfə çörək puluna möhtac qalır. Sonra tütəyini və cələsini götürüb meşələrə, dağlara getdi. Yenə də o gündə ya bir kəklik, ya bir bildirçin, ya bir bülbül gətirib satar və dolanırdı. Deməli, artıq
rəngbərəng yumurtlayan quşu padşaha verdikdən sonra İbrahim hansı növ quşları ovladı? Kəklik, bildirçin, bülbül və s. İbrahim bütün şəhərdə şöhrət qazanmışdı. Tacir nə qədər çalışırdı ki, yenə də İbrahimi ələ alsın, mümkün olmurdu. İbrahimin tacirdən zəhləsi gedirdi. Günlərin birində tacir özünü padşahın yanına salıb dedi. Artıq gördü, tacir yenə də İbrahim ona əl vermir. Yəni İbrahim ona yaxın durmur və yenə də tacir üzünü padşaha tutub dedi, padşah sağ olsun. Bu quş təkdir, ürəyi sıxılır. Sən İbrahimi göndər, bunun yoldaşını da gətirsin. Padşah İbrahimi çağırıb ona 40 gün möhlət verib dedi. Nə qədər möhlət verir padşah İbrahimə? Sırf quşun yoldaşını da gətirmək üçün padşah İbrahimə nə qədər möhlət verir? 40 gün. 40 günə kimi bu quşun yoldaşını tutub gətirməsən, boynunu vurduracaqam. İbrahim evə döndü. Cələni və tütəyi götürüb meşəyə getdi. Axır ki, min bir əzab-əziyyətlə quşun yoldaşını tutub gətirdi. Padşaha verdi. Və bu qədər zəhmətə, belə böyük xidmətə görə, yəni min bir əzab-əziyyətdən quşun yoldaşını tutub gətirir, padşaha verir. Bu qədər xidmətə görə padşah ona nə bir mükafat verdi, nə də sağ ol dedi. Yəni mükafat da vermədi, sağ ol da demədi padşah. İbrahim tacirin çox pis adam olduğunu əvvəldən bilirdi. Elə ona görə də ona görə yaxın durmurdu. İndi gördü ki, padşah ondan da pisdir. Deməli, İbrahimin qənaəti nə oldu? İbrahimin qənaətinə görə tacir daha pisdir, yoxsa padşah? Təbii ki, padşah tacirdən daha pisdir. Bir gün tacir özünü yenə padşahın yanına salıb dedi. Padşah sağ olsun. Dünya görmüş qoca kişilərdən soruşub öyrənmişəm ki, Ağ divin bağında Səməngül adlı bir gül var. Bu quşlar gərək ildə bir dəfə həmin gülü qoxlayalar, əgər qoxlamazsalar, ölərlər. Deməli, tacir bu fikri, yəni Səməngülünü həmin quşlar, padşahın əlində olan quşun Səməngülünü qoxlamasalar, ən azı ildə bir dəfə qoxlamasalar, ölərlər. Bu fikri tacir kimdən öyrəndiyini deyir, dünya görmüş qocalardan öyrəndiyini deyir. Padşah İbrahimi çağırdı ki, gərək gedib Ağ divin bağından, özdə həmin Səməngül də harada yetişir? Ağ divin bağında. Padşah İbrahimi çağırdı ki, gərək gedib Ağ divin bağından Səməngülünü gətirəsən, yoxsa mənim quşlarım ölər. Padşah sağ olsun. Biz İbrahimə demişdik ki, bir zədə gülüşdürüm. İbrahim baxdı ki, bu padşah doğrudan da lap axmaqdır. Deməli, İbrahim padşahın axmaq olmaq qənaətinə nə zaman gəlir? Padşah İbrahimdən Səməngülünü Ağdivin bağından gətirməyini istəyəndə artıq İbrahim bu qənaətə gəlir ki, bu padşah doğrudan da axmaqdır. Axmaqdan da hər şey gözləmək olar. Deməli, İbrahim padşahın tacirdən daha pis olduğunu harada qənaətinə gəlir? Hansı hissədə o qənaətə gəlir? Deməli, İbrahim gedir həmin quşun, belə deyim də, erkəyini min bir əziyyətlə meşədən tapır, gətirir və bunun müqabilində padşah ona nə bir sağ ol deyir, nə bir mükafat verir, heç birisini eləmir və İbrahim bu qənaətə gəlir ki, tacir pis idisə, padşah ondan da pisdir. Deməli, o zaman padşahın daha pis olduğu qənaətinə gəlir. Bəs axmaq olduğu qənaətinə nə zaman gəlir? İbrahim baxdı ki, bu padşah doğrudan da deyir, axmaqdır. Nə zaman? Ağdivin bağında həmin quşları ildə bir dəfə də olsa illədiyi Səməngülünü gətirməyə təklif edəndə İbrahimə. O qənaətə gəlir ki, bu padşah doğrudan da axmaqdır. Axmaqdan da hər şey gözləmək olar. Odur ki, daha bir söz deməyib evlərinə gəldi. Çox fikirləşdi, düşündü, axırda bu qərara gəldi ki, gedib dünya görmüş qocalarla məsləhətləşsin. Deməli, dünya görmüş qocalarla məsləhətləşir İbrahim. Dünya görmüş qocalarla deyir, gedib məsləhətləşsin. Deməli, belə çıxır ki, dünya görmüş qocalardan
həm İbrahim məsləhət alır, eyni zamanda baxın, tacir də deyir ki, dünya görmüş qoca kişilərdən soruşmuşam. Belə çıxır ki, tacir də dünya görmüş qocalardan məsləhət alır da. Yəni bu hissəsində bizə o qənaətə gəlmə əsas verir ki, tacir də dünya görmüş qoca kişilərdən məsləhət alır. Həm tacir, həm də ki, İbrahim. İbrahim gedir, dünya görmüş qocalarla məsləhətləşir. Bu şəhərdə qoca bir kişi var idi. İbrahim onun yanına gəlib, başına gələni əvvəldən axıra kimi danışdı. Həmin qoca kişiyə danışdı, başına gələni. Qoca çox diqqətlə qulaq asıb dedi. Oğlum, bunlar hamısı o tacirin işləridir. Deməli, bu İbrahimin başına gətirilən bu, belə deyim, hadisələrin tacirin işi olduğu qənaətinə gəlməyi, həm İbrahim özü o qənaətə gəlir ki, bütün İbrahimin başına gətirilən bu hadisələr, yəni tacirin işləridir. Həm İbrahim özü o qənaətə gəlir. Həm də İbrahim gedir bir dənə qoca kişidən soruşur və həmin qoca kişi də İbrahimə diqqətlə qulaq asır və o da o qənaətə gəlir ki, bunların hamısı tacirin işləridir. 2 nəfər bu qənaətə gəlir. Sən yumurtaları ona satmadığın üçün əlindən böyük bir qazancı çıxır. O indi səndən bu heyfi almaq istəyir. Eşitdiyimə görə belə bir gül var. Deməli, səməngülün olduğun, deməli, özü də səməngülün, bunu tam oxuyayım. Eşitdiyimə görə belə bir gül var, oğlum. Özü də sən tutduğun həmin quşlar ancaq o gül olan yerdə yaşayırlar. Və eşitdiyimə görə elə ağ div də o gülü öz bağında saxlayır. Deməli, belə çıxır ki, həmin qoca, İbrahimin məsləhət aldığı qoca, tacirin padişahı dediyin təsdiqləyir. Tacir padişahı nə demişdi? Həmin quşlar, deməli, səməngülünü hesabına yaşayırlar və həmin səməngül də Ağdivin bağındadır. Həmin dünya görmüş qoca da təsdiqləyir ki, həqiqətən belə bir gül var, yəni səməngül adlı bir gül var. Özdə həmin gül Ağdivin bağındadır. O gülü öz bağında saxlayır ki, həmin quşlar həmişə onun bağında olsun. Qoca baxın, qoca bağın hansı tərəfdə olduğunu dedi, necə getmək lazım olduğunu öyrətdi. Deməli, qoca bununla bağlı İbrahimə o bağın hansı tərəfdə olduğunu deyir. Yəni yolu göstərir və necə getmək lazım olduğunu da deyir. Yəni, üstəlik bunu da dedi ki, sən gərək elə edəsən ki, div səni görməsin. Deməli, qoca İbrahimə 3 məsləhət verir. Birinci məsləhəti olur ki, o bağın yəni hansı tərəfdə olduğunu deyir. Daha doğrusu məsləhət də verir, amma onunla yanaşı istiqamət də verir. Birinci istiqaməti olur ki, o bağ hansı tərəfdədir, onu göstərir. Sonra eyni zamanda o bağa tərəf necə getmək lazım olduğunu onu deyir. Bir də onu məsləhət görür ki, gərək elə gedəsən ki, div səni görməsin. İbrahim qocanın bütün dediklərini yadında saxlayıb evlərinə gəldi. Hazırlıq görüb yola düşür. Deməli, İbrahim qocanın yanından birbaşa Ağdivin bağına getmir. İbrahim qocanın məsləhətindən sonra əvvəlcə evlərinə gəlir, sonra hazırlıq görüb yola düşdü. Gecəni gündüzə qatdı, gündüzü gecəyə, az getdi, çox getdi, dərə təpə düz getdi, axırda gəlib Ağdivin bağına çatdı. Baxın, nağıllarda hadisələri bir-birinə əlaqələndirmək üçün istifadə olunan xüsusi cümlə. Gecəni gündüzə qatdı, gündüzü gecəyə qatdı, az getdi, üz getdi, dərə təpə düz getdi. Axırda gəlib Ağdivin bağına çatdı. Və bağın hasarı o qədər uca idi ki, aşmaq mümkün deyildi. İbrahim başladı qapını axtarmağa. Ağdivin bağının qapısını axtarmağa başladı. O bağın qapısını min bir əziyyətlə tapdı. Ancaq bu qapı nəinki İbrahim heç böyük pəhləvanlar da aça bilməzdi.
Burada da mübaliğədən istifadə edib artıq. Qapının yanında oturdu, çox yorğun olduğundan yuxu onu tutdu. Xeyli yatdı. Birdən gürültü səsinə yuxudan ayılıb tez durub yanındakı kolun dalında gizləndi. Deməli, İbrahim harada, gürültü səsinə görə harada gizlənir? Kolun dibində gizlənir. Kolun dalında gizləndi. Div İbrahimi görmədi, qapını açıb içəri girdi. İbrahim də onun dalınca özünü bağa saldı. İbrahim içəri necə girdi? Elə divin arxasıca özünü bağa saldı. Yaxındakı ağacın dibində gizləndi. Deməli, İbrahim özün bağa salanda ilk olaraq harada gizlənir? Ağacın dalında gizlənir. Və o bütün gecəni bağda qaldı. Səhərdir, yenə də, deməli, İbrahim bağa girən kimi əvvəlcə bütün gecəni bağda qalır. Və səhər div yenə də çıxıb ova getdi. Sual yaranar ki, məsələn, div öz bağından çıxıb hara gedir? Ova gedir. Və ova gedəndə İbrahim bağı gəzməyə başlayır artıq. İbrahim divin bağını gəzir. Gəzə-gəzə gəlib çıxdı divin evinə. Bağı gəzdi, axırda gəldi divin evinə çıxdı. Və burada 40 otaq var idi. 40 otaq var idi. 40-cı otaqda İbrahimin qulağına bir səs gəldi. Deməli, İbrahimə 40 ilə bağlı bir şey deyim. Burada padişah sağ olsun bu quş təkdir, ürək sıxılır, sən İbrahimi göndər, bunun yoldaşını da gətirsin. Padişah İbrahimi çağırıb ona 40 gün möhlət verdi, yoldaşını gətirməyə görə həmin quşun. Eyni zamanda divin də evinin otağı 40 otağı idi. Burada 40 otaq vardı. 40-cı otaqda İbrahimin qulağına bir səs gəldi. Bu səs zarıltıya bənzəyirdi. O xalçanı qaldırıb bir pilləkən gördü. Və pilləkənlə aşağı düşdü. Və dar yarım qaranlıq bir otağa çıxdı. Baxdı ki, burada bir qız saçlarından asılıb. Qız İbrahimi görən kimi dedi: "Ey oğlan, kimsən? Necə olub ki, divdən qorxmayıb buraya gəlibsən? Necə olub ki, divdən qorxmayıb buraya gəlibsən? Tez çıx get. Bu saat div gələr, səni parça-parça edər." "Qorxma," oğlan deyir. İbrahim deyir: "Qorxma, div getdi. De görüm sən kimsən?" Qız deyir: "Adım Xurşuddur." Deməli, qızın adı nə idi? Xurşud. "Neçə ildir ki, bu div məni burada dustaq edib," deyə qız cavab verdi. İbrahim tez qızı xilas edib yerə qoydu. Qız bir qədər dincəlib özünə gələndən sonra soruşdu: "De görüm kimsən?" İbrahimdən soruşur: "De görüm kimsən? Buraya necə gəlibsən? Nə məqsədlə gəlibsən?" İbrahim başına gələnlərin hamısını qıza danışdı. Qız gülüb dedi: "Yaxşı, axtardığın gülü tapdın mı?" Söhbət səməngüldən gedir də. Axtardığın gülü tapdın mı? İbrahim deyir, mən indi gül haqqında fikirləşmirəm. Mən indi o barədə fikirləşirəm ki, nə təhər eləyim, səni bu divin zülmündən qurtarım. İbrahim, indi ki, bunu Xurşud deyir artıq. İbrahim, indi ki, sən belə yaxşı adamsan, məni divin zülmündən qurtarmaq istəyirsən, onda eşit bil. Bu bağda səməngüllü əmələ gətirən mənəm. Məni buradan qurtara bilsən, səməngülü də divin əlindən alıb aparmış olacaqsan səməngülünü. Onda quşlar mənim dalımca gələcək. Məni bağdan qurtara bilsən, deməli səməngülünü də divin əlindən əslində qurtarmış olacaqsan, onda quşlar mənim arxamca gələcək. Ancaq mən bilmirəm ki, səni bu bağdan necə çıxarım. Divin tövləsində yaxşı atlar var. Artıq qız deyir. Div gələnə qədər biz onlardan ikisini minib qaçmalıyıq. Onlar daha vaxt itirməyib tövləyə gəldilər. Divin atlarından ikisini yəhərlədilər. Xurşud qapını açdı, bağdan çıxıb yola düşdülər. Bunlar getməkdə olsunlar, sənə xəbər verim divdən. Demək olar, bir məlumatı deyim ki, div obrazı əslində nağıllarda adətən şəri təmsil edir, şər qüvvəni təmsil edir. Bir dənə
Şahzadə Mütalibin nağılında div müsbət obraz kimi qələmə verilir. Axşamüstü div ovdan qayıtdı. Ovdan qayıdır. Deməli, div ovdan nə zaman qayıtdı? Axşamüstü. Baxdı ki, bağın qapısı açıqdır, şübhələndi. Tez zirzəmiyə yüyürdü və baxdı ki, qız yoxdur. Tövləyə girdi, gördü atlardan ikisi yoxdur. Bildi ki, bağa adam girib, qızı qaçırdı. Tez atlardan birini minib onların dalınca düşdü. Ancaq İbrahimgil atların ən yaxşılarını seçib minmişdilər. Özləri də nəfəs dərmədən sürürdülər. Az getdi, çox getdi. Baxın, nağıllarda hadisələri bir-birinə əlaqələndirmək üçün xüsusi söz, xüsusi cümlə. Az getdi, çox getdi, gəlib İbrahimin evinə çatdılar. Deməli, qızdan, yəni Xurşuddan İbrahim Ağdivin bağından çıxırlar, birbaş hara gəlirlər? İbrahimin evinə çatdılar. İbrahimin anası oğlunun sağ-salamat gəlməsinə çox sevindi. Xurşudun da gözlərindən öpüb qızlığa götürdü. Yəni İbrahimlə nişanlamır, ya da onunla evləndirmir. Onu, yəni Xurşudu qızlığa götürür. Sonra anası İbrahimə dedi: "Bala, çox yaxşı eləmişsən ki, Xurşudu divin əlindən qurtarıb gətirmişsən." Məsələn, sual yarana bilər ki, anası İbrahimin məsələn, Xurşudu gətirməyindən nigaran idi, narahat idi. Xeyr, yəni anası xoşhal oldu İbrahim Xurşudu gətirməyinə görə. Bunu da belə ki, bunu da bil ki, padşah taciri özünə vəzir eləyir. Deməli, padşahın taciri özünə vəzir eləməyini İbrahim kimdən öyrənir? İlk olaraq anasından öyrənir ki, padşah taciri özünə vəzir eləyir. O da hər gün səni soruşur. Onlar elə bu söhbətdə idilər ki, yenə də təzə vəzirin adamları gəldi. Yəni, həmin o tacirin adamları gəldilər. Onların böyüyü dedi: "Bugün padşahın sənə verdiyi möhlət tamam olur. Səməngülünü gətiribsən ya yox?" İbrahim ölüm də olsa yalan deməzdi. Elə istəyirdi ki, ağzını açıb desin ki, "Xeyr, gətirməmişəm." Xurşud dedi: "Bəli, gətirib. Birazdan sonra aparıb verəcək padşaha." Adamlar çıxıb getdilər. İbrahim Xurşuda dedi: "Mən səməngülünü gətirməmişəm. Sən niyə yalan deyil?" Xurşud dedi: "Sən səməngülünü gətiribsən." Sonra bir nimçə götürüb çənəsinin altına tutdu, burnuna bir çırtma vurdu, burnundan nimçəyə bir damla qan düşdü, qan damlaları hərləndi, fırlandı, şişdi, böyüdü, hərəsi bir dəstə səməngüllə çevrildi. Xurşud dedi: "Səməngülü divin bağında bitmirdi. Səməngülü divin bağında bitmirdi, o mənim burnumun qanından əmələ gəlirdi." İndi bir şey deyim. Deməli, səməngülü divin bağında bitmirdi. Səməngülünün divin bağında bitməyini kimlər demişdi? Bircə dəqiqə, baxın. Tacir deyir ki, padşah sağ olsun, dünya görmüş qocalardan soruşub öyrənmişəm ki, Ağdivin bağında Səməngül adlı bir gül var. Bu quşlar gərək edilir bir dəfə həmin gülü qoxlayarlar, əgər qoxlamasalar ölərlər. Deməli, tacir demir Səməngülü deməli, Ağdivin bağında bitir. Onun bitməyini demir. Orada olduğunu deyir, amma bitməyini demir. İndi İbrahim qocanın bütün dediklərini yadında saxlayıb evlənə gəlir. İndi İbrahim də bir qocadan axı məsləhət alır. Deməli, burada da Ağdivin bağında olduğunu deyir, amma bitməyini demir və Xurşud da burada deyir ki, baxın, bu hissədə deyir ki, həmin Səməngül mənim yəni burnumun qanından əmələ gəlir. Adamlar çıxıb getdi, mən nəyə yalan dedin? Deyir, Səməngülü gətirmişsən. Bu da deyir ki, burnuna nimçəyə bir damla, deyir ki, Səməngülü divin bağında bitmirdi, o mənim burnumun qanına əmələ gəlirdi. Ona görə də div
məni orada dustaq saxlayırdı. Al apar padşaha yaxandan əl çəksin. İbrahim gülün dəstəsini yaxşı bir xonçaya qoyub padşaha apardı. Padşah yaman sevindi. Deməli, İbrahimin həmin gülü gətirməni padşah yaman sevinir. Vəzir isə elə bil başına daş düşdü. Məsələn, belə bir nümunə verə bilər ki, İbrahimin davranışına görə nə zaman eyni anda padşah sevinir, amma vəzir, yəni məyus olur. Məhz həmin gülünü aparan zaman padşah çox sevindi, amma vəzirin isə elə bil başına daş düşdü. Dedi, xan qocaların bir dəqiqə. Padşah olsun. Biz İbrahimə demişik ki, gülü kolu ilə gətirsin, o isə gedib bircə dəstə gətirib. Gərək bu dəstə solana qədər gedib kolun özünü gətirər. Vəzirin sözü padşahın ağlına batdı. Dedi, İbrahim, vəzir doğru deyir. Gərək gedib Ağdivin bağından Səməngilin kolunu çıxarıb gətirəsən. İbrahim dedi, padşah sağ olsun. Bundan əvvəlki fikirdə İbrahim demişdi ki, bu padşah həqiqətən axmaqdır. Nə zaman Səməngilini gətirməyə deyəndə. Ona görə İbrahim deyil, onun axmaqlığından istifadə edərək deyir ki, padşah sağ olsun, ora Ağdivin bağı deyil, ora deyil bizim şəhər kimi bir şəhərdir. Elə adı da bizim şəhərin adı kimidir. Bizim bu şəhərdə nə qədər ölmüş getmiş adamlar varsa, hamısı oradadır. Padşahlar da sizin rəhmətli atanızdır, sizin adınızı eşidəcək ağladı. Dedi, bəs niyə oğlum məni görməyə gəlmədi? Sonra mən gülü istəyəndə dedi, yox, kolu birdən versəm, onda oğlum arxayınlaşa daha məni görməyə gəlməz. Özü gəlsin, kolu verim. Vəzirin də atası orada idi və onlar mənə təzə bir yol göstərdilər. Bu yol ilə 3 saata oraya gedib gəlmək olar. Deməli, təzə yolu kim göstərir İbrahimə, yəni İbrahimin qənaətinə görə? Vəzirin atası ilə padşahın atası. Vəzir o saat başa düşdü ki, İbrahim onları aldadır. Çünki vəzir hiləgər idi, amma padşah axmaq idi. Və ona görə vəzir dərhal başa düşdü İbrahim onları aldadır, amma padşah başa düşmədi, çünki axmaq idi. Amma padşah o qədər axmaq idi ki, o dəqiqə inandı. Başladı ağlamağa. Tez olun məni geyindirin, gedirəm atamı görməyə. Vəzir dedi, padşah sağ olsun. Bir dayanın, İbrahim bizi başa salsın görək, o hansı yoldur ki 3 saata gedib gəlmək olur. İbrahim onları götürüb şəhərin kənarındakı çayın yanına gətirdi. Bu çayın çox dərin bir yeri var idi. Oranı göstərib dedi, yol bax, burada suyun dibindədir. Elə ki, cumdun suya gərək düz dibinə qədər gedəsən. Orayı 100 sayana qədər hərəkətsiz dayanmalısan. Elə ki, 100 tamam oldu, bir qapı açılacaq, içəriyə girib biraz gedəndən sonra həmin şəhərə çatacaqsan. Padşah çox düşünmədən vəzirin əlindən tutub suya atıldı. Suya atıldı. Axmaq idi axı ona görə. Camaat çox gözlədi. Nə vəzir çıxdı, nə padşah. Bir neçə gün sonra onların ölüsü tapıldı. İbrahim axmaq padşahın və hiləgər vəzirin əlindən camaatın canını qurtardı. Əsərin təhlilinə fikir verək. Deməli, əsər epik növdədir. Epik sözü, dedik ki, epos sözündəndir. Təhkiyə, danışmaq deməkdir. Yəni, biz bildik ki, bu əsərdən Yetim İbrahimin nağılında İbrahimin başına gələn əhvalat danışılır. Yəni, ona görə əsər epik növdədir və nağıl janrındadır. Janrı isə nağıldır. Yəni, şifahi xalq ədəbiyyatı epik növünə daxil olan ən qədim və iri həcmli əsərlərdən biri olan nağıl janrındadır. Hadisələrin təsvirində təhkiyə, yəni danışmaq üsuluna istifadə olunubdur. Hadisələr danışılır burada. Əsərin vahid süjet xətti var. Bəli, İbrahimin başına gələn əhvalatlar elə əsərin vahid süjet xəttini əks elətdirir. Və əsər məişət nağılıdır. Və çünki burada İbrahim öz ağılı, dedik axı, məişət nağıllarının xüsusiyyəti odur ki, nağıl qəhrəmanı öz ağılı, öz bacarığı hesabına düşmənlərinə qalib gəlir. İbrahim də öz ağılı hesabına düşmənlərinə qalib gəldi. Ona görə məişət nağılı hesab olunur. Bu əsərdə paxıllıq, tamahkarlıq kimi xüsusiyyətlər tənqid olunur.
Nələr tənqid olunur? Yəni tənqid olunmaq, pislənmək olmayanda da nələr tənqid olunur? Paxıllıq. Kim paxıl idi? Tacir. Nələr tənqid olunur? Tamahkarlıq. Kim tamahkar idi? Həm tacir, həm də ki elə padşahın özü. Nağıla görə bütün şər qüvvələr və pisliklər yer üzündən silinməlidir. Padşahın və tacirin simasında biz buna şahid olduq. Axırda hər ikisi öldü. İnsanlara bəla gətirən bu qüvvələr kimliyindən asılı olmayaraq yox edilməlidir. İstəyir yəni padşah olsun, istəyir tacir olsun, istəyir adi vətəndaş olsun. İnsanlara bəla gətirirsə yox olmalıdır. Padşahla tacir də şər qüvvələri təmsil etdikləri üçün insanların arasında yaşaya bilməzlər. Şərə pisliyə qarşı mübarizə aparan İbrahim xalqın sevə-sevə yaratdığı xeyri təmsil edən qəhrəmandır. Elə buna görə də şər qüvvələr padşahla tacir onun əli ilə ağır cəzalandırılır. Yəni İbrahimin əli ilə ağır cəzalandırılır. Sonra əsərdə ağılın gücündən istifadə etmək xüsusiyyəti qabarıq ifadə olunub. Ağılın gücündən, baxın indi biz keçəcəyik, ağılın gücündən istifadə olunub Zahirgah əfsanəsində, ağıllı uşaq nağılında, yəni ağılın gücündən istifadə olunub. Sonra ağıl yaşda deyil, başdadır. Bu atalar sözü də məhz Yetim İbrahimin nağılı ilə bağlı olar. Eyni zamanda ağıllı uşaq nağılı ilə də bağlı olar ki, bu da ağıl yaşda deyil, başdadır. Ona aid olar. Sonra əsərdəki tacir obrazının İbrahimlə ədavəti olur. Bəli, həmin ədavət hesabına məhz İbrahimə zülm edirlər. İbrahimin atası ilə olmur. Yəni İbrahimin atası ilə bağlı ümumiyyətlə qısa məlumat verilib. İbrahim zəhmətkeşdir. 15 yaşına çatan kimi artıq zəhmətdən məşğul olmağa başladı. Ağıllıdır. Ağlı hesabına padşaha və vəzirə qalib gəldi. Dünya görmüş qocalardan məsləhət alır. Dünya görmüş qocalardan eşitdiyin deyən tacirdir, amma dünya görmüş qocalardan məsləhət alan İbrahimdir. Gözü tox bir obrazdır. Tacir hiləgərdir, tamahkardır, xainlik etməkdən çəkinməyən obrazdır. Əsərin əvvəlində tacir olsa da, əsərin sonuna doğru vəzir olur. Məhz bununla bağlı, yəni tacirin vəzir olması xəbərini ilk dəfə İbrahimin anası deyir. Xurşud ağıllıdır, səbirlidir, İbrahimi düşürdüyü çətinlikdən xilas edən obrazdır. Belə bir test nümunəsi düşə bilər ki, Yetim İbrahimin nağılında hansı obrazlar bir-birinə yaxşılıq edir qarşılıqlı şəkildə? Xurşudla İbrahim. Sonra Səməngülü Xurşudun burnundan gələn qan ilə əmələ gəlirdi. Bəli, padşah ədalətsiz avam bir obrazdır. Ədalətsizdir və avam bir obrazdır, axmaq bir obrazdır və bunun avamlığından da istifadə edir tacir. İbrahimin atası rəhimli, zəhmətkeşdir. Rəhimli idi, heç bir quşu öldürməmişdi. Eyni zamanda zəhmətkeş idi. Zəhmətlə, halal zəhmətdən ailəsini dolandırırdı. Başqa ovçular da fərqli olaraq quş vurmaz, ovlamazmış. Cələsi at quyruğunun qılından ilmək şəklində düzəldilən tələdir. Cələ o deməkdir. Və düşən quşları, cələsinə düşən quşları bazarda satıb çörək pulu qazanırmış, quşları öldürmürmüş. İbrahimə atasından keçənlər nələr qalmışdı? Ovçuluq sənəti qalmışdı. Yəni İbrahim atasının yolunu davam elətdirir desələr, bəli elətdirir. Halal zəhmətlə çörək pulu qazanmaqda atasından qalmışdı. O da atası kimi quşları öldürmürdü. Ümidsizliyə qapanmadan mübarizə apardı. Bəli, çoxlu çətinliklər düşməyinə baxmayaraq ümidsizliyə qapanmadı və sonda qalib gəldi. Küçələ və s. Bunlar İbrahim atasından İbrahimə qalanlardır. Və İbrahim atasından qalan tütəyi cələni satmır. Ən çətin vəziyyətdə belə əsərə görə demək olar ki, haqsızlıqla qarşılaşan hər kəs ağılla, təmkinlə hərəkət etməli, müdriklərin məsləhətinə qulaq asmalıdır ki, İbrahim məhz müdriklərin məsləhətinə qulaq asdı. Həmin müdrik İbrahimə Ağdümün bağına necə getmək lazım olduğunu, Ağdümün bağının harada olduğunu, ora necə getmək lazım olduğunu dedi və elə etməlisən ki, dedi, gərək Ağdümün gözünə görünməyəsən. Belə əziz şagirdlər, Yetim İbrahimin nağılı ilə bağlı olan təhlilimiz bundan ibarətdir. Sağ olun, növbəti dərslərdə görüşənədək.